Bugün Bakı Metropoliteni Qapalı Səhimdar Cəmiyyətinin Xalqlar Dostluğu və Neftçilər Stansiyaları arasında hərəkət edən qatarın maşinisti qapıları müdaxilə ilə bağlı idarəetmə pultunda müvafiq siqnalların işarəsini hiss edib. Bunu açıqlamasında Səhimdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov bildirib. Onun sözlərinə görə, Neftçilər Stansiyasında qapıya baxış keçirilib. Qapının bağlanmaması ilə bağlı hər hansı səbəb müəyyən edilmədiyindən maşinist sərnişinləri düşürüb. Koroğlu stansiyasına qədər qatarın qapıları yenidən yoxlanılıb, hansısa problem olmadığından həmin stansiyada sərnişinlər yenidən götürülüb. Nəticədə intervaldan əlavə neftçilər ilə ulduz stansiyaları arasında 4 dəqiqə yubanma yaranıb. Əlavə ehtiyat tədbirləri görülüb.